qalmasın. Bir canın sağ ola. Ay yatxan, bir anlıq açıq. Bu gözəl neyməti bizdən almasın. Ömür sona yetib çatsa da vədə. Ayaq büdürəməyə yol gedə-gedə. Ay müşfiq, əyif qamətini yay eləsə də heç kimin taqətini bizdən almasın. Olsa da Kamilin sinəsi dağlı, quldur qarşısında qolları bağlı, ürəkdən təpəri, başdan ağlı, verdiyi nur payın gözdən almasın. Qardaş, mən bugünkü bəyimizə, gəlinimizə Allahın insan oğlu üçün bəxş elədiyi ömür sarayının xəzinəsinin ən nadirincisi olan can sağlığını arzulayıram. Qardaş, Allah səni xoşbəxt eləsin. Əmmə oğlu Ziyadxanım, bu gözəl ansamblını salamlayıram. Allah sizə öz pənanını da saxlasın. Evinizdən çıxanda gəldiyiniz yerlər həmişə bax belə toy mağarları, toy pisatları olsun. Mən xahiş edirəm Ziyadxanı və onun ansamblını bir gülüsü alqışlayaq. Görək biz də qarmonumuzla nə edə bilirik. Allah bir daha xoşbəxt eləsin. Thank you.
eşk olsun, eşk olsun kardeşlerimize. Diyelim ay kasay. Parmaklarımız var olsun. Dostlar, kapınızı şartarı basın. Hemşe, hemşe çağırın bizi. O gözleriniz görmesin kədər yaşını. Gülüşə, gülüşə çağırın məni. Çox da qalasızam, uçuf gələrəm. Sevinci şadlığı, uçuf gələrəm. İcazəm olmasa, qaçıf gələrəm. Həmşə, xeyrişə çağırın məni. Sizin qanınız var o qaylar qanda. Sizsiz nəyə lazım, Bəhmən cihanda. Doğma vətənimiz, Tovuz rayonunda. Olsa hansı gülüşə, çağırın məni. Dostlar, xeyrişə çağırın məni. Mən xayiş eləm, nəyimizin, gəlimizin şərəfinə bir gürültü alqışlar gəlsin. Eşk olsun. Gəlin alqış gəlsən, əzərlərdir. Eşk olsun.
Baron, baron, baron.